Sən eləmsən bunu? Hə? Sən məcbur eləmsən, Nigar. Hə? Sən eləmsən bunu? Cavab ver də. Cavab ver də! Sağ ol. Yaxşı da, qurban mağlam. İndi atam da əsəb olub. Böyümüzdür. Qoy, nəvələr olsun. Bizi qəbul edəcəklər. Hələ anamı demirəm. Anam əlindən gələn eləyəcək ki, biz o evə qayıdıq. Mən sənə söz verirəm. Biz xoşbəxt ailə olacaq. Qurban ağlamanın gəl. Ağlamanın gəl, qurban. Rüstəmov, necəsiz? Yaxşıyam, sağ olun. Çox yaxşı, eyni vaxtıdır. Hə, bir dənə qonağımla sağollaşın. Hansı qonağına? Heç kim yoxdur axı. Mən dəli oluram. Yox, yox, sakitləş qov, inə vuraq, yaxşı mı? Həkim, mən dəli oluram. Vur, inə vur. Buradaydı. Heç kim yoxdur, uzanın, indi sakitləşərsiniz, yaxşı mı? Uzan, uzan başını qoy, rahat, uzan. Nigar. Valla buradaydı lan. Mən dəli olurum mən. Ha? Dəli olurum mən. Ha? Dəli olur, ha? Ana! Qurbanım. Bir də şey eləməmiş. Xayiş edirəm səndən, qurban. Demək ki, mən belə şey eləməmişəm. Sən necə elədin bana? Ha? Necə eləyə bildin? Sən bizim anamızsınız. Sən Sadiqin anasısınız. Sən necə ana bir oğlunu bədbəxt edə bilər? Hə? Cavab verdin, necə? Necə ana? Səbur qurbanı. Onu bədbəxt eləməmişəm. Mən ona kömək eləmişəm. O dumanlı idi. Başı dumanlı idi, bilmirdi neyləsin. Mən ona kömək eləmişəm. Mən ona kömək eləmişəm. Bir ana kimi kömək eləmişəm. Mən ona kömək eləmişəm. Kömək eləmişəm. Kömək eləmişəm. Bax. Bax evə. Bax da evə! Bax. Gör.
Gör kim var evdə. Gör evdə kim var. Hanı oğlum? Hanı oğlum? Hanı oğlum? Hanı oğlum? Sən... Zavur. Sən... Sən də necə bilirdin, amma... Necə dursun bana? Ha? Necə dursun bana? Bəs ailə idi? Ha? Ailə qollarımız idi bəs. Ha? Bəs ailə bizim əllərimiz idi. Nə oldu? Nə oldu? Ha? Sadiq. Sadiq. Neçə il o xəstə uşağı böyütdü. Tutduz onun əllərini. Hə? Kömək elədin ona. Kömək elədin ona. Cavab verin, cavab! Hanı indi Sadiq? Hə? Hanı Sadiq? Hə? Cavab ver də, hanı Sadiq? Psixoloji dispanserdə. Dəlixanadadır! Yox, Sahur, yox, yox. Yasəmən xanımın klinikasında da. Sakit ol. Sakit ol, qurum. Sakit ol. Yaxşı. Yaxşı. Bura gedirsən. Zavur. Zavur. Nə olur ona içimə? Zavur ona içimə. Zavur ona içimə. Zavur ona içimə. O uşaqım içində. Oy ona içimə. Sağolsa onlara da heç dedəmə. Necəsən? Haradasan Zavur? Təminə sonra danışarıq. Nə olub ki? Adamı nigaran qoymadı. Sadiqi dəlixanaya aparıblar. Nə? Bu dəqiqə yaxşı deyiləm, sonra danışarıq. Gözdə gəlirəm. Yaxşı... Yox, danışarıq sonra. Niyə axı? Of, sağ ol. Mən yaxşı olsun deyə belə elədim. Dedim, qız onu atıb gedər. Sadiq deyilə bilər ki, onu sevmir. Ağlı başına gələr. Uşağı da tək baxa bilməz, qayıdıb gələr yanımıza. Sən axı bilirsən mənim niyyətim nə idi. Mən uşaqlarıma görə hamıdan keçərəm. Hamıdan. Kişi balasını istədiyinə yer. Zahar düzdür. Biz özümüz... Ailəmizi pərəm-pərəm elədik. Mən uşaqlarım üçün hər şey eləyərəm. Mən onları bir yerə yıxmaq üçün hər şey eləyərəm. Nəticəsi nə oldu? İkimiz qalmışıq, sən və mən. Adamada uşaqlara kömək eləmək üçündür. Onlara düz yol göstərmək üçündür. Onlar böyüdücə onları düz yola çəkmək üçündür. İndi yuvamız dağıldı. Yuvamızı dağıttıq. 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 Məcid. Sakit ol. Para gedirsən. Gülnarın yanına.
Məcid. Bütün bu olanlardan sonra sən yenə günlərin altını çəkirsən? Hə? Mən bir dəfə oğluma xeyir dua vermədim. Onun ağrısını indiyə qədər çəkirəm. Mən gedib günlərə xeyir dua verəcəm. Xeyir dua verəcəm. Bir bax görüm biz qaz bürcünə oxşuyuruq. Başa düşmədim. Bu nə danışır? Başa düşmək üçün gərək insanda baş olsun. Mən məyəm səni yalan deyirəm. Mən sənə demirəm, ey yalan deyirsən. Bu obyektin qiyməti vur tut olsun 1000 manat. 3000 nə də var? Hə? Nədə çoxdur bəyə. Başa düşdük qardaş. Bizə biraz möhlət ver, fikirləşək. Sən bir xəbər eləyərik. Yaxşı. 3000 ağa. 3000 deyməz axı bu. Ha? Cabir deyirəm. Ha. Babiqdin başını burax ağa. Başqa bir iş var. Gəl onunla məşğul olaq. Yüzdə-yüz də gəlir var. Bu lisə söhbət deyək qardaş. Yoxsa obyekt tap. Ondan sonra təmir elə. Gəlir ya gələr, ya gəlməz. O nə işdir ki, elə %100 gəlir var? Gedə yolda mən sənə baş salaram. Bırak bombu. Sən başa düşmürsün ki. Başa düşmürsün, sən burada qalmağın heç bir işləyəcək, hə? O deyək, sən burada çox soğuk ki, ben burada işlə gedən deyirəm. Sən kimsən ki, mənim həyatımı kördəyəsən? Hansısa bir... Estağfurullah. Bırak dolma. Elə bir mesleğe de çatırsan. Görün nübete neler baş verir. El çek benden. El çek. Ne ses batım sen başıma? Sen nenem. Alihan. Ben bu eve dava salmağa gelmemişim. Sen bu eve başka cüre girebilmezsin axı. Yaxşı yolunu tapmasam. Siz məndən nə istəyirsiniz, hə? Mən sizə nə eləmişəm axı? Ay qız, anamla danışanda ehtiyatlı ol. Tonu aşağı sal. Tonu aşağı sal. Mənim anamla danışanda tonu aşağı sal. Bunu beynimə sal bir dəfəlik. Qışqırma üstümə. Sən rədd olub gələcəksən buraya. Kəs səsini. Mən sizə nə eləmişəm axı? Ay qız. Nədir? Bəs siz mənimlə belə danışanda yaxşıdır, hə? Az, gəl səsimi! Bura gəl. Gürnar, bura gəl! Gürnar, bura gəl sənə Qardaşınızın burada qalması daha məsləhətlidir. Yox, siz kim ixtiyarı verib ki, mənim qardaşımı dəlixanaya soxmuş? Hə? Dəlidir o? Dəli deyil, Sadiq bəy. Psixoloji sarsıntı keçirdi. Burada qalsa bir müddət müalicə alsan, daha şəffal olar. Nəysə, mən onu burada saxlayan deyiləm. Hazırlayın, çıxaq biz. Sakitləşin, sizi başa düşürəm. Haradan başa düşəcəksiniz məni? Hə? Bir müddət mənim də qardaşım burada müalicə alıb. Hələ də müalicəsi davam edir. Hər bir şey yaxşıdır.
Sadiqin burada qalması daha məsləhətlidir. Haradadır, mən görmək istəyirəm. Görə bilərsiniz, amma Sadiqə olanlar haqqında heç bir söz söyləməyin. O psixoloji sarsıntı keçirdi. Zahur. Zahur. Ay, yaxşı, qırdın ha kişi. Lan, bağışla. Necəsən, yaxşısan? Hə? Yaxşı. Tək gəlmsən. Tək niyə gəlirsən, hə? Soxublar mənə bu dəlixananın içində gəyib uşağımı da görə bilmirəm. Heç olmasa Muradı gətirərdin də. Bircə demək ki, Murada nəsə olub. Zahur, söz soruşam. Murada nəsə olub? Yox, yaxşıdır, yaxşıdır. Yaxşıdır. Hə, yekə kişisən, adamı niyə qorxudursan? Görə bilmirəm, uşaqdan gələnə bax. Mənə bax. Yaxşı ki, anam Muradın yanındadır. Ona görə rahatım, hə? Dinən, nə olar boş verdim, dinən, əlinin qalın eləsində, yaxşı? Sən də o yanında olacaq. Hədi, ağlama, daha yaxşı, nə olacaq, çıxacam da qaz qalır. Həmən nələrə dözmüşəm, bunu dözə bilməyəcəm. Yaxından mı biləcək ki, mən dəli döyləm. Yox, dəli deyilsən. Ara, tamam. Bir dənə xayiş edeyim sənə. Bir şey xayşəyim. Nə olar? Gələn dəfə gələnim, Murad da gətdi. Gətirəm, gətirəm. Çox sağ ol. Olmasa hava verərdiniz da adama, biraz hava alardı. Bu qıza görə sən söz qalmadı deməyəsən bizə. O qız dediyin sənin gəlinindir. Bunu sırğa ilə tak qulağına. Bir də bundan sonra çalış evdə sakitliyi olsun. Ha, yox, doğrudan düz deyir atamız. Əmər müəllim, nə qədər ki bu evdə dırdır var, sör-söhbət var, bu evdə sakitlik olmayacaq. Ha, düz deyirsən. Bu evdə heç vaxt sakitlik olmayacaq. Çünki sən özünü adam kimi apara bilmirsən. Ağıllı olmaq lazımdır. Mən bu evdə yaşamıram. Sən bu evin böyüyüsən, sahibisən. Artıq bu evdə qərarları sən verməlisən. Belə gic-gic hərəkətlər eləsən, inanmıram ki, bu işin axırı yaxşı qutarsın. Qapı döyülür. Mən baxaram. Haa, Məcid. Gəl, komisar, gəl. Hoş gəldin. Həm də vaxtında gəldin. Gəl, otur. Səndən çox vacib bir məsələni danışmaq istəyirəm.
Gelinler kızım. Sen bize icazı ver. Spartak, hı? Sen de keç otur. Yamışam da buraya akışıdı. Ne dur mu sana başımın üstünde? Derim keç otur de. Ne olur böyle yamış. Kızım, çay getir abi sen. Sana değil. Değil. Gel de ben gel. Murat'a da gel. Yakıştı kurban olayım. Sakin de çok özle ziyan edilir seni. Zavar. Yakıştır seni. Gel git eve bana. Bir müddet çal gidiyor uzaklara. İkimiz. Herkesten uzaklaşalım. İşitirsen beni. Sen ve ben. Hiç kes hayatımıza karışmasın. Yaşa. Gideyim. İşitirsen beni. Sağ ol. Sen git. Ben seni çok seviyorum. Ben seni itirmeyi istemiyorum. Başa düşürsen ben. Yaşta kurban olacak. Geç gel. Gideyim. Sadık Necel. Şükür, yaxşı da. Tək yaxşı olsun. Məcid, mən bilirəm ki, sən Gülnar üçün çox narahatsın. Ona görə demək istəyirəm ki, sən Gülnar üçün bu qədər narahat olmayasan, Gülnar bu evə gəlin gələcək. Özü də kağızda yox, əməldə. Ona görə istəyirəm ki, sən uşaqlara xeyir duanı verəsən. Sən uşaqlara xeyir duanı ver, geçsinlər nikaha. Nə deyirsən, ha? Tüm bu olanlardan sonra mən bu evə ayaq basmaq istəməzdim, amma sən oğlunuzun elədiyi... Mənim oğlum elədiyinin arxasında dayanır. Düz deyirəm də, Spartak. İndi heç kim kin saxlamasın. Özünüz gəlmişsiniz bu qapıya. Axırı nə oldu? Aliyə, indi keçmişi qurdalamayaq da. Biz bura başqa söhbətə görə yığışmışıq axı. Əbər, mən Aliyə xanımın cavabını verməliyəm. Aliyə xanım, deyin görüm. Mənim oğlumun elədiyi ayıbdır, yoxsa sizin oğlunuzun? Zaur Frəngizi sevə bilmədi, onu gördə nişanı qaytardı. Amma sizin oğlunuz Spartak... Məcid, Məcid qurban olsana. Mən sənə dedim axı. Bizim ailəmiz öz sözünün arxasında dayanır. Allahın köməkliyi ilə, valideynlərin razılığı ilə bu işimiz də alınacaq. Düz demirəm. Mən bir vaxtlar elədiyim səhvi təkrarlamamaq üçün buradayım. Allah yollarımı açıq eləsin. Əziz sağ ol.
Allah xoşbəxt eləsin. Çox sağ olun. Sağ ol. Ömər, mən Gülnarı görə bilərəm, onunla danışmaq istərdim. Əlbəttə, əlbəttə. Rəqisi, Gülnarın otağını göstərmə əcdən. Bura bax. Bu saks hardan çıxdı? O qız bu evdə gəlin olmayacaq. Olacaq. Əmi. Mən bura barışığa gəlməmişəm. Mən gəldim ki, sənə halallıq verim. Halallıq verim ki, gözün arxada qalmasın. Əmi. Mənim nəvəm öldü. Oğlum xəstəxanadadır. Sənsə yaşayırsan. Sən mənim üçün ölüdən artıq deyilsən. Yadımdan çıxmır. Burada sən bərk-bərk qucaqlamışdım. Yalvarırdım ki, eləməyin. Deyirdim ki, uşağı mənimdən almayın. Sən əlimdən alanda dalımca qışqırırdın. Ana deyib qışqırıb ağlayırdın. Əvvəllər bura tez-tez gəlirdim. Amma sonra gördüm ki, tez-tez gəlməyimin də heç bir mənası yoxdur. Nəysə, olub keçib də. Heç nə olub keçmir, qızım. Sən nə qədər yoxdur səndə. Həmiş istəmirsən ki, yanında anam olsun. Amma mən sənin yanında ola bilməmişəm. Bax. Yenə biz buradayıq. Amma indi məni səndən heç kim aparmır. Həmişə yanındayım. Amma... Qızım! Bağışla məni. Yanında ola bilmədiyim üçün bağışla. Cəbini axtarsın. Ay qız, bura pul qoymuşdum, anı. Bura pul qoymuşdum, anın. Xəbərim yoxdur. Ay qız, necə xəbərim yoxdur? Pul hanı?
Tək onu demişim, baxmayın, qasıram. Şopin. Qulaq asıram, elə ağlayıram. Neyinirsən? Dayı bu mahnıya qulaq asmayacaqsan. Niyə? Çünki bundan sonra tək deyilsin. Mən həmiş sənin yanında olacağım. Fikirləşəndə ki, doğrudan qoşulub qaçırıq. Heyecanlanıram. Dəqiq bilirsən, hara gedirik? Sür-sür deyəcəm. Bizdən başqa heç nə fikirləşmək istəmirəm. Sür. Yaxşıdan, Təminə? Təminə? Təminə, yaxşıdan? Ha? Təminə?